Evde 10, bak 10 nəfərdən biri pensiya alır, onun da səhhəti alır. Bu 9 nəfər nə gözləyir? 9 nəfər nə gözləyir? Gözləyir ki, onların kimsə qapısını döyüb deyəcək ki, gəlin sizə uşaq pulu verin. Bu sözləri Kanal 13-ə müsahibəsində Milli Şuranın üzvü Kənd Təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Ekspert əhaliyə çağırış edərək bildirib ki, sosial durumu pis olan vətəndaşlar yerli icra orqanlarının qarşısında öz qanuni haqlarını tələb etməlidirlər. Gözləyir ki, kimsə onların qapısını döyüb deyəcək ki, gəlin sizə iş yeri açmışıq, orada iş verək, gelmişliyik, onu gözləməsin. Ona ümid bəsləməsinlər. Bugün hərəkət eləmək lazımdır. Hərəkət eləmək lazımdır. Hərəkəti necə? Gedin icra başçısının, o rayon icra başçılarının deməli qarşısına. Onların o yerləşdiyi ofisini deyək, onu idarənin mi qarşısına. Uşağınızla gedin. O körpə uşağınızı tutun əlindən və ya da qucağınızda. Gedin orada, oradan hakimiyyətə mesaj verin. Bakıya gələ bilmirsiniz, orada yerli icra orqanlarının qarşısında haqqınızı tələb edin. Biz dedik, sosial deyək ki, şəbəkələrdə fəal olun, elə bir fəallıq görmürük. İndi çağırış edirəm, sən haqqını tələb etməlisən, sən get icra hakimiyyətini, deyək ki, o binasının qarşısına. Oradan tək olmamaq lazımdır. Çoxlu sayda adam getsə, inandırıram sizi, bu ölkədə adi bir anda görünər ki, ümumi bir fəallıq var, insanlar haqqını tələb edir, insanlar uşaq pulunu tələb edir və ona tam səmimi deyirəm, uşaq pulunun verilməsi ilə bağlı dərhal bunlar sərəncam verəcək, o məsələni müzakirə edəcək və bu məsələ bir dəfəli öz həllini tapacaq. Və bu sizin haqqınızdır. Nə gözləyirlər, nə gözləyirlər. Yazıq deyil o uşaqlar. İndi biz gördük də, deməli, şəhid olan o əskərlərin evlərini, hansı şəraitdə böyüyürlər onlar? Bu uşaqlar yazıq deyil. Niyə onlar normal qidalanmasın? Niyə onlar normal geyinməsin? Niyə onlar normal təhsil almasın? Nə vaxt olacaq bu? İndi Azərbaycanın ən çox, deyək ki, maliyyə resursu əldə etdiyi bir dövrdür. Neft gəlirlərini, sonra qazdan daha çox gəlir əldə edir. Və getdikcə bu gəlirlər azalacaq. Bu hakimiyyət də bacarıqsızdır, qabiliyyətsizdir, işin öhdəsindən gələ bilmir, qeyri-neft sektorunu inkişaf etdirə bilmir, orada geriləmələr var, bu ayrı bir söhbətdir, bundan bağlı biz danışarız inşallah. Yalnız insanlar fəal olub haqqını tələb etmək. Haqqı tələb etmək üçün ünvanı deyilir. Yerli icra orqanlarının, deyək ki, idarələrinin qarşısına.